Salam dəyərli dostlar və məni daimi izləyənlər. Yenə də evinizdə hazırlaya biləcəyiniz asan, tez və ləzzətli reseptləri paylaşmaq üçün qarşınızdayım. Və günün ilk yeməyi çox sevdiyim dana dilindən soyuq qəlyanaltı. Sonrasında yenə də çox ləzzət dana dilindən faydalı şorba. Ana yeməyi iç alatı sevənlər üçün quzu iç alatından tərəvəzli saç. Və nəhayət bu gözəl təamlardan sonra şirinyatımız əla bir şokoladlı, fıstıqlı, asan tort. Hə, hazırsanız, gəlin, yaxın oturun, başlayaq. Və dostlar, ilk öncə nədən başlayırıq? Əlbəttə ki, uzun məsələlərdən başlayırıq. Bu da ki, dildir, dana dili çox uzun bişir. Onun üçün düdüklü qazanınız varsa bu cür. Yəni, siz bu qazandan istifadə eləsən, əlbəttə ki, o süreci biraz daha da qısalda bilərsiniz. Çünki 4 saatə bişən bir dil, yəni 1 saat, yarıma, 2 saatə bişəcək. Bunun üçün də su artıq istədiyim qədər bura yerləşdirin. Dili çox gözəl yuduq, bu cür böyük bir dana dili tapdım. Bunu yerləşdirirəm qazanın içinə. Əlbəttə ki, bir ədəd soğan yarıya bölünmüş, bir ədəd kök əlavə edirəm suyumuzun içinə. Dəfnə yarpağı, təxminən bir 4-5 dənə və təxminən bir 20-30 dənə qara rəngli biberlərdən, istəsəz qara, istəsəz rəngli biberlərdən əlavə edə bilərsiniz ki, o da öz ətrini verib çox gözəl dad verəcək bizim dilimizə, yəni dana dilinə. Bunu qoyuruq artıq ocağımızın üzərinə. Üzərini bağlayırıq. Altını açıq ilk öncə maksimuma, daha sonra buxar çıxandan sonra azaldacaq ki, burada yavaş-yavaş gözəlcəni bişsin. Biz də buna qədər sobamızı açaq. Alt-üst 180 dərəcədə qəşəngcənə isinənə qədər biz də biskvitimizi hazırlayaq. Çox asan dediyim kimi biz bir tort hazırlayacağıq. Yəni fıstıqlı, çox gözəl bir tort. Bunun üçün də nə lazımdır bizə? Əlbəttə ki, ilk öncə şəkər tozu ilə yumurta lazımdır. 4 ədəd yumurtaya 130 qram şəkər tozu ilk öncə əlavə edirik qabımıza. Və hər zaman dediyim kimi ilk öncə bu iki ingredienti çox gözəl çırpırıq. Əlbəttə ki, bir çimdik duzu unutmadan. Bir çimdik duz da əlavə edirik. 130 qram şəkərimizi əlavə edirik. Və bu iki ingredienti çox gözəl bir şəkildə rəngini dəyişib qabarana qədər çırpırıq. Artıq yumurtanı qəşəngcənə şəkər tozu ilə və bir çimdik duzla qarışdırdıq və geri qalan digər ingredientlərə sıra gəldi. Bu da bizim burada 180 qram unumuzdur, şəkər vanilimizdir 1 paket, 1 paket qabartma tozudur və 20 qram kakao tozudur. Bunları qəşəngcənə əlavə edirəm bir qabın içinə və bunları ilk başda gözəl bir şəkildə qarışdırırıq. Bunları yavaş-yavaş əlavə eləyəcək bizim o yumurta ilə şəkər tozun qarışımına ki, həm qabartdığımız yumurta şəkərlə yatmasın, həm də bizim biskvitimiz gözəl alınsın. Başlayaq yavaş-yavaş. İlk başda bir hissəsini, yəni 3 dəfəyə qarışdıracaq, bir hissəsini əlavə edirik və altdan yuxarı qəşəycənə qarışdırırıq ki, qeyd etdiyim kimi yumurtamız qarışsın, amma yatmasın. Bir hissəsini qarışdırdıq. 50 mg, yəni 50 qram da ola bilər. Bitki yağı əlavə edirik qarışımın içinə. Və yenə də bir hissə quru ərzaqlarımızdan əlavə elədik. Qeyd etdiyim kimi 3 dəfəyə qarışdıracaq bu qarışımı. Artıq bütün ingredientlər qarışdı və rəngi çox gözəl oldu. Sıra gəldi, çatdı. Küçük bir sirrə. Bu da qaynar su. Təxminən 80 mg. Bu da belə bir su stəkanın bir balaca yarısından çox qaynar su eləyəcək. Bunu əlavə edirik. Üçüncü qarışımını əlavə etmədən bizim biskvitimizə bu cür və əlbəttə ki, qarışdırırıq.
bizim həm qabartma tozumuz, həm də ingredientlərimiz aktivləşir və üçüncü qarışımı da dərhal əlavə edirik və çox gözəl bir şəkildə qarışdırırıq. Yəni, stəkanın yarısı kifayət elədi, çünki duruluğundan anladım artıq mən bunu. Yəni, stəkanın yarısı qədər qaynar su ama olsun, əlavə edib gözəl şəkildə qarışdırırıq. Artıq biskvitimiz hazırdır, sıra gəldi çatdı bunu siniyə boşaldıb sobaya göndərməyə. Əlbəttə ki, ya yağlı kağız, ya da belə bir silikonatınız varsa, yəni silikon matınız varsa, silikon matdan istifadə edə bilərsiniz. Bunu bu cür ortaya əlavə edirəm. Yəni, əslində bu çox asan bir yöntəmdir. Həm eyni qaydada bir şey bizim biskvitimiz, həm də bölməyə çox asan olacaq biskviti. Onun üçün qeyd elədim öncədən ki, yəni həqiqətən çox asan bir tort alınacaq bugün. Yəni kənarlara daşa bilər, heç bir qorxusu yoxdur. Onsuz da biz çıxardandan sonra biskviti gözəl bir şəkildə bölüşdürəcəyik. Bu arada artıq qazanımız qaynamağa başladı. Çox az xoda aldım ki, içindəki ətimiz yavaş-yavaş bişsin. Və sıra gəldi çatdı. Silikon bu cür bir lopatka ilə qəşəncənə hər bir yerə düzləşdirib yaymağa ki. Artıq biskvitimiz də xəmir hazırdır. Sıra gəldi çatdı bu gözəlliyi sobada bişirməyə. Təxminən bir 15 dəqiqəlik bişirəcəyik bunu ta ki hazır olana qədər. Sobanın orta tərəfində 180 dərəcədə alt-üst 15 dəqiqəli bir zaman qoyaq. Bu burada bişənə qədər biz də tortun digər ingredientlərini hazırlayaq. Əlbəttə ki, krem hazırlayacaq. Bunun üçün də mənə lazım olan ərzaqları önümə düzüm. Və fıstıq lazımdır mənə. İlk öncə kremi hazırlamadan öncə əlbəttə ki, fıstığı biraz incəldək. Bir suyu Snickers tortuna oxşayır, amma Snickers tortu deyil, əlbəttə ki, Snickers tortun cürbəcür reseptləri var. Bu çox asan, ona bənzər, yəni dad olaraq ona bənzər bir tortdur, amma Snickers tortu deyil. Əgər ki, Snickers sevərsinizsə, inanın ki, mənə bu tortu da çox sevəcəksiniz. Və ilk öncə nə edirik? Fıstığı qabımıza boşaldırıq. Və biraz diri qalsın şəkildə, yəni biraz diri qalacaq şəkildə incəldirik qəşəncənə. Toz halına gəlsin istəmədim. Gördüyünüz kimi biraz diri qaldı fıstığım. Yəni bu cür tam olaraq məni qane eləyir. Bunu əlavə edirəm qabımıza ki bu fıstığı istifadə eləyəcək həm tortun üzərinə, həm də əlbəttə ki tortun arasındakı bol fıstıqlı, çox ləzzətli bir tort alınacaq. Burada fıstıq yağımız var. Yəni siz fıstıq yağından əgər tapa bilməsəz, sadəcə kərə yağından qatlaşdırılmış süddən, yəni quşonkadan istifadə edə bilərsiniz krem üçün və əlbəttə ki fıstıq tozunu əlavə eləyərək. Mən yəni içi daha belə zəngin bir fıstıqlı dad eləmək üçün əlbəttə ki fıstıq yağından da istifadə edəcəm. İlk öncə nə edirik? Bu iki yağı bir-birinə qarışdırırıq. Fıstıq yağı ilə gördüyünüz bu kərə yağını. Burada təxminən bir 100 qram kərə yağı var və 200 qram fıstıq yağı var. Bunu əlavə edirəm bunun içinə. Qəşəkcənə ilk öncə bunları mikser vasitəsilə yavaş-yavaş çırpaq. Bu arada bunu da qeyd edeyim ki, kərə yağınız əlbəttə ki otaq temperaturunda olmalıdır. İki gözəl ingredientləri qarışdırdıq və sıra gəldi çatdı qatlaşdırılmış südə. Yalnız quşonkaya bunu da yavaş-yavaş qarışdıra-qarışdıra əlavə edirik kremimiza.
Ya bu cür gördüğünüz gibi çok güzel bir kremimiz artık hazırdı. Elbette ki fıstık tozundan da biraz əlavə edeceğim bunun içine. Her zaman vurguladığım kimi, eğer ki evinizde körpeler varsa bunları boş bırakmazlar. Spatlanı götürürük ve təxminən bir hissesini göze yarı əlavə edelim kremin içine. Bunu qəşəycənə bu cür karıştırırıq. Gördüğünüz gibi çok lezzetli, güzel bir krem alındı. Kremimiz de artık hazırdı. Çok lezzetli bir krem alındı. Sıra geldi çatdı. Bisküvi yoxlamağa baxa görə bisküvimiz nə vəziyyətdədir? Təxminən bir 8 dəqiqə keçdi. Hələ məncə pişməyib. Amma yenə də ehtiyatı əldən verməyək. Yox, hələ pişməyib. Hələ bisküvin pişməyinə. Təxminən bir 7 dəqiqə var. Tam elə. Qeyd etdiyim kimi 15 dəqiqə bisküvin pişməyinə məncə yetərli olacaq. Bisküvi bişənə qədər biz neyini? Əlbəttə ki, boş dayanmayaq. Glazurunu hazırlayaq. Bunun için de 200 gram. Bu arada qatılaşdırılmış süt təxminən bir 350-400 gram lazımdır bu krem için. Bunu qeyd eləmədim. Bunu da qeyd eləyim. Ve glazur için ne lazımdır bize? 200 gram qaymaq lazımdır ve təxminən bir 200-300 gram da şokolad lazımdır. Bu cür şokoladdan istifadə eləsəz, yani sütlü şokoladdan istifadə eləsəz çox yaraşacaq. Əlbəttə ki, neynirik? Glazur için ilk önce qaymağı isitmək lazımdır. Ve qaymağımızı bu su hovuzunda qəşəncə isidirik. Ondan sonra həmin o istidə şokoladımız əridəcək. Ve əlbəttə ki, bu toz fıstığın bir hissəsində bizim glazurun içine vuracaq. Qaymaq isinənə qədər köməkçi bir spatula götürək və şokoladımızı qaymağın içinə yavaş-yavaş boşaldaq. Ki qeyd etdiyim kimi şokolad qaymağın istisində yavaş-yavaş burada başlasın əriməyə. Birbaşa ocaqda niyə eləmirik? Çünki şokoladın bilirsiniz ki, yəni daimi bizim verilişi izləyənlər bilir ki, şokoladı birbaşa ocaqda əritmək olmaz. Çünki şokoladın yanma ehtimalı xüsusiyyəti var əslində və tez xarab olma xüsusiyyəti var. Onun için belli bir dərəcənin üzerine çıkınca veya belli bir dərəcənin altına düşünce şokolad öz xüsusiyyətini itirir, yani parlaqlığını itirir, dadını itirir, keyfiyyətini itirir. Onun için su hovuzu bunun için lazımdır ki şokoladımız hem yanmasın hem de öz xüsusiyyətlerini koruyup saxlasın. Artık sobanın səsi de geldi, şokoladımız burada eriyene kadar baxaq görək. Bisküvitimiz tam 15 dakika keçdi ve %100 artık bisküvitimiz hazırdır. Əla, tam istediğim kimi oldu. Görürsünüz dostlar, bisküvit tam olarak istediğim kimi oldu. Burada saxlayıram bisküvit, hələlik burada soyusun, ta ki mən glazuru düzəldənə qədər. Biz buradan davamı eləyək, glazuru qəşəycənə əridək. Qeyd etdiyim kimi, şokoladın yanma və bozulma xüsusiyyəti var. Onun için buna çox diqqət edin, yani açıq alovdan nə badə etməyin bu işləri. Görürsünüz artık isti yavaş yavaş yayılır ve glazurumuz hazır olma durumuna gelir çıkır. Bu arada şokolad sevenler geçen verici çok beğendi. Çok hoş sözler yazdınız bana. İnanın bana ki çok özür istedim birincisi sizden ki çok yazırsınız. Her birinize cevap vermeye vaxtım olmur, əfsuslar olsun. Ama bütün yazdıklarınızı görürüm ve imkan dahilinde cevap vermeye çalışıram aslında. Çok hoş yazdığınız hoş sözler için yine de buradan üzümü tutsa çok çok teşekkür etmek istiyorum. Bu arada şokolad artık kaymağının qəşəycənə karışır. Mende de lazım olan odur ki, şokolad burada kaymağının qəşəycənə erisin ve özləşsin. Onun için durmadan spatula ile bu şekilde karıştırıram ki, alttan üstte kaymağının qəşəycənə şokoladımız karışsın. Artık görürsünüz, rengi de değişir. Bir-birine qəşəycənə yeriyir. Artık bisküvimiz de soyudu. Gördüğünüz gibi sobada pişirdiğimiz çok güzel bir bisküvit alındı. Of of of. Korjumuz hazır, hazırdı. Bunu geçen bu şekilde çevirdik. Ve silip batımızı da ayırdık. İstesez yuvarlak, istesez dört günç. Bu tam olarak sizin zövgünüze bağlı. Ben bu cür bir yuvarlak keseceğim. Ki bütün tortumun
korcuları, yani biskitler eğin olsun. İstediğiniz qəlbi qoyuyu bu şekilde kesebilirsiniz. Qeyd etdiyim kimi çok asan aslında ve çok da güzel bir tort alınacak. Bu cür biraz kenarlara çıkabiliriz, yani boşluk olsa geri kalan yerleri de o boşlukları elimizdeki olan biskitlerden de doldurabiliriz. Yani onun hiçbir korkusu yoktu. Artık yuvarlaqlarımız hazırdır. Gördüğünüz gibi bazıları tam çıktı, bazıları bir balaca kısadır. Ama hiçbir dediğim gibi korkusu yoktu. Geri kalan hisselerini, boşluklarını elimizde kalan biskitlerden dolduracağız elbette ki. Allah, tam istediğimiz gibi oldu. Bunları da koyaq kenara. İsterseniz biskitin qırağına da eləyə bilərsiniz bunları didib və yaxud da üzərinə də dekor olaraq da istifadə edə bilərsiniz. İlk öncə bu cür bir biskvitimizi qoyuruq, ortalayırıq tam və əlbəttə ki kremimizdən bol qoyaraq bu şəkildə hər tərəfinə gələcək şəkildə qəşəncənə yayırıq. Kremi əlavə elədikdən sonra bir diğer parçanı da üzərinə gətiririk. Qeyd etdiyim kimi gördüyünüz kimi kənarlarda biraz boşluqlar var. Biz də bu boşluqları bu cür biskvit parçaları ilə əlbəttə ki doldururuq. Ki tortumuz düz olsun, qəşəng olsun və yenə də eyni qaydada üzerine geleceği şekilde krem əlavə edirik. Görürsünüz, yani çok asan da aslında, inanın mənə ki çok da lezzetli bir tortdur. Xüsusən də bir gün bunu soyuducuda tutsanız, inanın mənə ki dadını doyamayacağınız bir tort olacak bu. Bol bol kremimizdən əlavə elədik. Yenə də biskvitimizdən üzerine geleceği şekilde bu cür sıxırıq ki və sonuncu biskvitimizi gətiririk. Qəşəncəni bu cür basırıq. Əlimizdən ki, hər tərəfdən əlimizdən də düzəldə bilərik. Sıra gəldi, çatdı. Kremi kənarlara və üzərinə bir balaca sürtmək ki, düzləşdirək. Artıq tortumuzu qəşəncənə şəkilləndirdik və sıra gəldi çatdı əlbəttə ki bizim glazurumuza. Glazurumuz da artıq hazırdır və arahista fıstığımızı da əlavə eləyik glazura. Və sıra gəldi çatdı bu gözəlliyi tortun hər bir yerinə bu şəkildə artıq tortumuz da hazırdır. Soyuducuya göndərək, orada bir balca özünü tutsun. Mən də buna qədər baxım görüm artıq bizim dilimiz nə vəziyyətdədir. Yəni dana dili bişdimi, bişmədimi. Əlbəttə ki,
bu düdüklü kazanın bir özelliği var. Dərhal açılmır. Bir bağlaca onu saxlamaq lazımdır ki, tam olaraq buharı çıxsın, daha sonra açılsın. O da niyə görə? Yəni, çox tutsaz partladarsınız. Onun üçün özünüzü yandırmadan, yəni bu cür bir əti bişirmək istəyirsinizsə, əlbəttə ki, bir bağlaca səbirli olmalısınız. Yəni, açırsınız, tam olaraq buharı çıxır, ondan sonra rahat açılır. Aha, dildə artıq tam olaraq istədiyim kimi görürsünüz, yumuşaq-yumuşaq bişib. Bunu da neynəmək lazımdır? Əlbəttə ki, soyutmaq lazımdır. Biraz soyuq suyun altında tutaq bunu ki, soyusun. Biraz soyuq suyun altında tutdum, soyusun. Bu arada bulyon mənə lazım olacaq. Bulyonu nə badə atasız, biz bu bulyondan çox ləzzətli bir şorba hazırlayacaq. Artıq dil istədiyim kimi soyudu. Bunu bu cür taxtaya alırıq və bu qabığı soyuduqdan sonra rahat-rahat əlimizlə soya bilərik. Nə demişdik biz? Bu dili iki yerdə istifadə edəcəyik. Həm şorbasını hazırlayacaq, həm də qəlyanaltı da istifadə edəcəyik. Soyuq qəlyanaltı da çox gözəl bir soyuq qəlyanaltı alınacaq. Bu cür əgər əziyyət çəkirsinizsə, yəni bu hissələri də bişdikdən sonra əslində rahat çıxır. Amma tam soymaq istəyirsinizsə, yəni bunlar biz istifadə eləməyəcəyik. Bunlar atılacaq olan hissələrdir. Bu hissəsi dilin arxa tərəfidir. Yəni bu hissə daha çox, yəni dilin özüdür. Onun üçün bu hissəsini biz istifadə edəcəyik. Soyuq qəlyanaltı tam bişmiş gözəl bir hissəsidir. Soyuq qəlyanaltı tam olaraq uyumlu bir hissəsidir. Bunu istifadə edəcəm onun üçün soyuq qəlyanaltı da. Digər hissəsini isə istifadə edəcəyik şorbasında. Burası biraz uzun sürən məsələlərdəndir. Onun üçün, yəni, səbirli olmanız lazımdır. Amma əlbəttə ki, nəticəsi mükəmməl olacaq. Onun üçün, əgər ki, siz bu cür işlərə səbriniz yoxdursa, biraz səbir toplamanız lazımdır. Artıq dili də gözəl təmizlədik, taxtanı da təmizlədik əlbəttə ki. Bu cür bir arxa hissələri çıxdı dilin. Yəni, gördüyünüz kimi bu iki parça mənə tam olaraq kifayət edəcək. Hətta bir bağlıca da arxa tərəfdən kəsə bilərik və bu cür bir, tam olaraq bir dil çıxdı. Bunu da istifadə edəcək, əlbəttə ki, soyuq qəlyanaltıda. Hələ ki, bu burada dursun, bir şorbanı başlayaq. Şorba üçün belə bir qazan götürdüm, altını açıram. Əlbəttə ki, kərəyağı təxminən bir yemək qaşığı kifayət edəcək. Bunu əlavə edirik bizim qazanımıza. Burada yavaş-yavaş ərisin. Biz də buna qədər unu götürək. Ki, un bizə lazım olacaq. İlk öncə unu kərəyağında qovuracaq. Kərəyağımız bir bağlıca ərisin. Artıq kərəyağı əriyir qəşəncənə. Çox az bir parça sarı kök vuracağım ki, rəngi gözəl olsun əlbəttə ki, şorbamızın. Bu cür qaşığın dibində kifayət eləyəcək. Və əlbəttə ki, un. Təxminən bu cür bir qaşıq yarım və bu unumuzu da burada qəşəycənə qovuraq. Yaxşı-yaxşı qəşəycənə unumuzu qovururuq. Artıq bulyonumuz da yanımızdadır. Onu görürsünüz, artıq toparlandı biraz. Biraz da qovuraq ki, bir bağlıca un yayılsın və qoxusu çıxsın əlbəttə ki. Supun qatlılığı üçün bir ədəd yemək qaşığı un və bir ədəd yemək qaşığı kərəyəri tam olaraq kifayət eləyəcək. Əlbəttə ki, qaymaq və öz suyu buna xüsusi bir ləzzət qatacaq. Həqiqətən çox faydalı bir şorbadır. Niyə görə? Çünki dil bilirsiniz ki, çox insan vücuduna xeyirlidir, faydalıdır. Onun üçün bu şorba da xüsusilə, yəni uşaqlar üçün çox faydalıdır. Yəni siz əgər ki, eşitməmişsiniz bu cür bir şorba haqda mütləq hazırlayın. Görəcəksiniz həm nə qədər ləzzətlidir, həm də nə qədər faydalıdır. Artıq görürsünüz, un yavaş-yavaş yayılmağa başladı. Rəngini dəyişdirməyə başladı. O da o deməkdir ki, sıra gəldi çatdı. Qarışdırma telini götürməyə və qəşəycənə bir çömçə götürürük və bu su ət suyundan yavaş-yavaş bir çömçə əlavə edib qarışdırırıq.
supumuz artık yavaş yavaş katlaşana kadar elbette ki kaymak elave eliyey. ...200 miligram kaymak, yani təxminən bir qazan sup için tam olarak kifayet edəcək. Şorbamız yavaş yavaş isinib qaynara düşənə qədər əlbəttə ki yenə də qatlaşacaq. Biz buna bundan öncə bir stəkan noxud islatmışdıq və qaynatmışdıq. Əlbəttə ki bişmiş noxud əlavə edirik şorbamıza. Burada dursun. Şorbamız qatlaşana qədər biz buna qədər də dil hissəsini götürürük bu şəkildə və istədiyiniz şəkildə, yəni kub-kub doğraya bilərsiniz, istəsəz uzun-uzun doğraya bilərsiniz. Bunu da əlavə edirik doğrayıb şorbamıza. Artık şorbamız kaynara düştü. Görürsünüz yavaş yavaş qatlıq elde edirik. Yani dibdən karıştırmak lazımdır ki bütün ingredientler bir-birinə qəşəncə karışsın. Artık karıştırma teline ihtiyacımız yoktu. Sıra geldi çatdı bu ətləri qəşəncə toplayıp qazanımıza göndermeye. Əla. Şorbamız demək olar ki hazırdır. Burada yavaş yavaş dəmlənsin. Biz də bunu qoyaq kənarda. Gözləyək digər yeməklərimiz hazır olana qədər. Mən də artıq taxtamız çirklənmişkən, yəni dili kəsdi üzərində bir digər soyuq qəlyanaltı üçün dili də artıq doğrayım ki taxta bir də kirlənməsin deyə. Bu cür dili uzun-uzun doğrayacağım dostlar. Yəni bu şəkildə dilim-dilim əslində. Ama siz istediğiniz aslında şekilde doğrayabilirsiniz. Bunda tam olarak serbestsiz. Ben biraz iri hoşladığım için parçalar biraz iri doğrayacağım. Yani kim eğer ki Türkiye'de olupsa bilir ki Türkiye'de de meşhur lezzetlerden biri yani küçük lezzetlerden biri meşhur dil tostudur. Elbette ki tütsülenmiş dilden hazırlıyorlar ve dil söğüş var burada. Yani burada da sakatat deyirler aslında bu cür yerlere. Yani böyle olsun. Ürək olsun. Yani bugün tam olarak Türkçe desek sakatat günümüzdür. Çünkü tam böyrək olacak, ürək olacak, ciğer olacak dilimiz var. Onun için tam da Türkiye küçə ləzzətlərini anmış olduğumuz bir gün oldu. Bu cür. Bunları da qəşəycənə doğradıq. Bunları da yığıram qabımızın içine. Daha sonra bunu da elbette ki soyuq qəlyan altında istifadə edəcəyik. Bu arada dil mükemmel pişib. Əla. Dili de doğradıq qəşəncənə. Sıra geldi çatdı şorbamıza. Artık şorba da hazırdır. Bunu da kənara qoyaq. Altını da bağlayaq. Ki burada öz istisində, öz buharında qəşəncənə dəmdə qalsın. Ta ki biz sacı və əlbəttə ki soyuq qəlyan altını hazırlayana qədər. Soyuq qəlyan altının əsas ingredienti dil artıq hazırdır. Sıra gəldi çatdı göyərtlərə. Göyərtləri bir-birinə qarışdıracağıq. Yəni bunda da sərbəstsiz əslində. İstədiyiniz göyərt çeşidlərini qarışdıra bilərsiniz. Tərəvəz çeşidlərini qarışdıra bilərsiniz. Mən sadəcə olaraq pomidordan istifadə edəcəm. Təxminən bir 4-5 dənə pomidor mənə kifayət eləyəcək. Bilirsiniz ki, bu qarışımı çox sevirəm. Çox az qırmızı soğan istifadə edəcəm. Yəni yarım dənənin yarım dənəsini. Elbette ki, cəfəri biraz türşeng ki, farklı bir tad alındırım. Bu cür türşeng mənə kifayet edəcək. Cəfəri de təxminən bir bu kadar qabımıza yeterli olacak. Elbette ki, biraz nanə, bir neçə bağ, yani bir neçə əslində yarpaq və 2-3 yarpaq reyhan. Bilirsiniz ki, eğer Azerbaycan yemeği isə mütləq reyhan olmalıdır. Biraz bol eləyir reyhanımızı və turşu xiyar. Və turşu xiyar, turşu xiyar xüsusi bir ləzzət qatacaq. Əlbəttə ki, ilk öncə bütün göylərimizi qabımıza bu şəkildə didirik ki,
sert yerleri gelmesin. Yani tam bir aslında mövsüm yemeğiydi. Eğer ki siz de benim kadar dil sevirsinizse bu yemeği de tam olarak sizdeydi. Göğerti karşımız hazırdı, sıra geldi çattı. Bunları, bu güzellikleri, tərəvəzləri doğramağa. Dörd yerə doğrasaq tam olarak yeterli olacak. Aslında bu yemeğe sarımsağı da karıştıra bilirsiniz. Bilirsiniz ki, mən sarımsağ sevirəm. Eğer siz de sevənsinizsə, sarımsağ bu dil qəlyanı altısına xüsusi bir ləzzət qatacaq. Artık dil için soyuq qəlyanaltı da hazırdır. Dili düzəcəyik, qəşəncə duzlayacağıq ve bu qəlyanaltını qoyaq kənarda dursun ta ki biz sacımızı hazırlayana kadar. Artık dil için hazırladığımız qəlyanaltlar hazırdır. Sadece olarak kaldı qabda bunlar birleştirir. Elbette ki dili de, eğer ki evinizde qaya duzu varsa veya da dəniz duzu varsa, dəniz duzu ile düzdükten sonra duzlayacağız. Bunu ileride göreceksiniz. Bunu koyarım bir kenara burada dursun. Biz de buna kadar artık sacımızı hazırlayaq. Sacımız buradadır. Ocağa koyaq, altını açaq. Balaca bir qazan götürək elbette ki. Önceden hazırladığım bitki yağı ile, bitki yağında sacın tərəvəzlərini qızardacağız. Bunun da altını açıram. Bitki yağı biraz bol eləyək ki tərəvəzlərimiz qəşəncə qızarsın. Ve elbette ki sacımız isinənə kadar sıra geldi çatdı. Bu gözellikleri doğramağa ve hazırlamağa. Bunun için de pərdə yağı götürdüm. Bu cür bir iç yağdı bu. 2 adet ürək götürdüm, 2 adet bu cür bir böyrək götürdüm ve elbette ki ciğer götürdüm. Artık perdesini temizlenmiş bir ciğer var elimizde. Bunların hamısını qəşəycənə doğrayacağız. İlk önce başlayaq ürəkdən bu cür. İçdə bu cür bir yağ, bu cür bir qan laxtaları varsa onları mütləq çıxardın. Yani çok xırda eləməyəcəm, təxminən bu cür. Ölçülerde. Bu arada üst hissesini ben sevirəm, ben çıxartmıram bu hissesini mesela. Biraz sert kalır. Eğer siz sevmirsinizsə çıxarda bilirsiniz. Yani istifadə etmeye bilirsiniz. Bu cür ürəkləri doğrayırıq. Qəşəncənə. Ürək hissəsi hazır. Sıra gəldi çatdı böyrəyə. Böyrəyin bu yağ hissələrini təmizləyə bilərsiniz. Məsələn, hamısını deyil, amma bir hissəsini təmizləyə bilərsiniz məsələn. Mən bir balaca xoşlayıram yağlı qalsın, amma ki əgər kesi sevmirsinizsə, onsuz da yağ istifadə eləyəcəyi. Onun üçün bu cür biraz təmizləyə bilərsiniz. Ümumiyyətlə, mən bilmirəm sizi necə, mən çox sevirəm dostlar bu cür yeməkləri. İstər böyrək olsun, istər ciğer olsun. Ciğeri də artıq qoyaq yanımıza. Böyrəyi də bu şəkildə açırıq. Ortadan bölürük. Yenə də dörd yerə yanımıza qoyaq. Artıq tavamız qəşəycə isinib. Pərdə yağlarını bu şəkildə kəsək.
Ve göndereyi tavamıza ki burada yavaş yavaş tavamızı yağlasın. Biz de buna kadar ciğerimizi de doğrayaq. Ciğeri bir balaca iri saxlayacağım ki, ümumiyyətlə xoş deyirəm ki, ciğer biraz sulu qalsın. Yəni quru ciğer xoşlamıram. Onun için biraz iri doğradım. Artık bu ingredientler mənə tam olarak yeterli olacak. Bunları koyalım bir kenarda dursun burada. Və bir kaşığı götürək əlimizə. Yavaş yavaş ətlərimizi göndərə bilərik. İlk önce başlayırıq ürəkdən, çünkü ürək biraz geç pişir. Ürəkləri göndəririk tavamıza. Yağla birlikte qəşəcə burada qızarsın. Dostlar, artık sadece olarak kızartma kaldı, tərəvəzlərini kızardıb, şorbamız hazır, qəlyanaltımız hazır, şirniyatımız hazır. Sadece olarak sacı qəşəcə kızardıb, masamızı düzüb və süfrəmizin dadına baxacağız. Və əziz dostlar, artıq gəldik bugünkü verilişimizin də sonuna və təbii ki, önümdə düzülən ləzzətli görsənə yeməklərin dadında. İlk bismillah deyərək başlayıram şorbadan, dil şorbası hazırladıq bugün bilirsiniz. Yəni qaymaqlı, qəşəncənə onu qovurduq kərə yağında. Əlbəttə ki, dili öncədən bişirdik. Ən sonda üzərinə qırmızı pul biberi gəzdirdim dostlar. Yəni pul biber çox ləzzətli bir şeydir əslində. Bu kimi şorbalara çox yaraşır və əlbəttə ki, noxud var şorbamızın içinə. Mən bunu mütləq bitirəcəm, amma ara vermədən həmən keçirəm dil qəlyanaltısına, yəni soyuq qəlyanaltı hazırladıq bu cür. Əlbəttə ki, dili ilk öncə soyutma elədik, düdüklü qazanda pişirdim və bu cür bir salat hazırladım. Sarımsağlı, reyhanlı, cəfəri, turşu xiyar, pomidor, əlbəttə ki, ən son biraz duz istiyor, pul biber gəzdirdim və inanıram ki, çox gözəl bir salat alındı. Of, of, dildə yumyumuşacıq. Qeyd etdiyim kimi, əgər evinizdə qaya duzu və ya dəniz duzu varsa, mütləq ondan istifadə edin və əlbəttə ki, Naxçıvan duzu tam yerinə düşər. Ümumiyyətlə, dil kimi məhsulları çox sevirəm, yəni böyrək olsun, ürək olsun, inanılmaz alındı. Reyhan, nanə, soğan, bir balaca sarımsaq, yəni bütün bu ləzzətləri əlbəttə ki, turşu xiyarın turşuluğu və bir balaca limon sıxdıq. Zeytun yağı, baharatlar inanılmaz güzel oldu dostlar. Çok güzel bir qəlyanaltıdır. Evinizde hazırlayın. İnanın mənə ki, her yemeğin yanına çok da yaraşacak. Sıra geldi, çatdı. Mənə göre günün bombasına, içalat sacına. Bəh, bəh, bəh. Öf, öf, öf. Mətə düşüb artıq. Biraz ürəkdən, ciğerden karışık götürün. Biraz badımcandan, elbette ki biraz biberlerden. Kartof. Yani herkes sacın hazırlamağını elbette ki bilir. Ben bugün biraz farklı üslubda hazırladım. Tərəvəzdən biraz farklı hazırladım. Yani ayrıca bişirdim. Ki çox insan herhalde bu cür eləyir. Elbette ki soğan, pomidor, hamısından dadına bakacağım. Xüsusən də xoş deyirəm ki tərəvəzlər sacın içində bir balaca diri qalandı. Və elbette ki yuxala var. Görək necədir. Tərəvəzlər də qəşəng pişdi yağın içində. Xüsusən də pərdə yağını istifadə edədim. Ciyərləri, ürəyi, böyrəyi qızartmaq üçün. Bu da xüsusi bir ləzzət qatdı. Sizə daha çox əziyyət verməyim və sıra gəldi çatdı bu gözəlliyə. Torta baxın. Of, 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 of. Əgər siz də mənim qədər şakala, fıstıq, püstə sevirsinizsə, bu tort tam olaraq sizlikdir. Yəni, sneaker sevənlər əslində
Burada lapatkam da var. Tortun gözəlliyinə baxın. Baxa görək dadı necədir. Hazırlanması çox asan. Dadı bir o qədər, yəni asan hazırlanması dadı çox ləzzətlidir dostlar ya. Əfsanə. Bu reseptləri yenə də sizlər üçün sevgimi qataraq bugün mən Ramil Şef hazırladım. Hər birinizə içdən təşəkkürümü bildirirəm. Gələn həftəyə dək sağollaşıram. Uca Allah sizləri qorusun, ruz bərəkətiniz bol olsun.